Ukraynada son vaxtlar yeni dalğa səfərbərlik fonunda müharibənin, o cümlədən Ukraynanın sonrakı taleyi ilə bağlı məsələlər dünyanın gündəm mövzusuna çevrilib. Xüsusilə Qərbin yardımlarının azaldığı bir vaxtda Rusiyanın intensiv raket zərbələri, Ukraynanın da öz növbəsində Rusiya ərazisinə zərbələr endirməsi və bu qarşılıqlı hücumların fonunda tərəflərin gizli danışıqlara başlaması ilə bağlı xəbərlər beynəxaqq medianın diqqət mərkəzindədir. Ukrayna təhlükəsizlik və müdafiə şurasının katibi Oleksiy Dan Nilov Bakutuvenin Şərqi Avropa bürosuna müsahibəsində ölkəsini gözləyən real təhlükədən danışıb və Qərbdəki tərəfdaşlarına ciddi xəbərdarlıq edib. Mobilizatsiya u nas rozpocalasya <laughs> 24-togo luty. Ukrayna da seferberlik 2022-ci ilin fevralın 24-də hərbi vəziyyətin tətbiqindən dərhal sonra başlayıb və bir gün belə dayandırılmayıb. İndi bu prosesi ədalətli etmək üçün bəzi düzəlişlər etməliyik. Silahlı qüvvələrə cəlb edilən vətəndaşlar özləri anlamalıdılar ki, nə qədər müddətə, hansı şərtlərlə hərbi xidmətə cəlb olunacaqlar və hazırlıq işlərinə necə aparılacaq. Sadəcə olaraq insanlar bu qanunun son layihəsini görmədəcə bəzi şeylərə fərqli fikir bildirə bilərlər. Amma əminəm ki, ilk növbədə Ukrayna silahlı qüvvələrinə daxil olanlar üçün ədalətli bir qanun qəbul ediləcək. Ölkəni tərk edə bilən çağırçıların yeri qaytarılmasına gəldincə, başa düşürük ki, başqa ölkənin ərazisində olan şəxs həmin ölkənin qanunlarına tabedir. İstərdi ki, vətəndaşlar özləri geri qayıtmaq haqqında düşünsünlər, amma bunu zorla etmək mümkün deyil. Əgər onlar rəsmi olaraq hərbi təcavüzdən əziyyət çəkən qaçğın kimi həmin ölkənin ərazisindədirlərsə, o zaman həmin ölkənin bu məsələ ilə bağlı qanunvericiliyi işə düşür. Biz hüquqi cəhətdən müdaxilə edə bilmirik. Daniilov Avropanı real müharibə təhlükəsi ilə bağlı xəbərdar edib. O həmçinin NATO-ya da ciddi mesajlar ünvanlayıb. Rusiyya Federasiyası zənn edir ki, NATO ərazisindəki müharibədə məğlub olarsa, təbii ki, Avropada müharibə olmayacaq. Avropa indiki prosesləri kənardan izləməyə davam edərsə və bizə fəal kömək etməsə, bu zaman NATO ölkələri Rusiya Federasiyasına vurüşməyə məcbur olacaqlar. NATO-dakılar, Qərb indi vaxtında qərar verməsə, sonra gec olacaq. Onlar tələsməlidirlər. Onsuz da kifayət qədər vaxt deyillər. Rusiya ilə gizli danışıqlar barədə deyilənlərə gələcək bu yalandır. Biz Putinın başlığı etdiyi Rusiya Federasiyası ilə heç bir danışıqlar aparmırıq. Danışıqların aparılması üçün Ukrayna prezidentinin sərəncamı ilə müvafiq səlahiyyətlər verilmiş danışıqlar qrupu yaradılmalıdır. <laughs> Ukrayna Təhlükəsizlik və Müdafiə Şurasının katibi Amerika Birləşmiş Ştatlarının yardımının ləngiməsinə də toxunub. O, gecikməni Birləşmiş Ştatların daxilindəki proseslərlə əlaqələndirib. Amerika Birləşmiş Ştatlarının yardımı tamamilə dayandırılmayacaq. Onların öz daxili məsələləri var. Seçki dövrünə qədəm qoyublar, amma əminəm ki, onlar bizim xeyrimizə olacaq bir həll tapacaqlar. Biz mütləq bütün ərazilərimizi 1991-ci ildəki sərhədlər daxilində qaytaracağıq. Çünki bu bizim konstitusiyamızın əsasıdır. Yeganə tələb olunan vaxt məsələsidir. Rusiya Federasiyasına gələncə Qərb ölkələri Rusiyanın dağılmasına hazırlaşmalıdılar. Rusiya Federasiyası indiki formada olmayacaq. O mütləq dağılacaq. Bunu Qərb də Rusiyanın qonşuları da bilməlidir. Rusiya Federasiyasının 100 illik dövrü başa çatıb. Sünni bir qurumdur. Onun ərazisində ruslarla Rusiya ilə heç bir əlaqəsi olmayan çoxluq xalqlar yaşayır. Bu xalqların dini, dili, adət-ənənələri və s. R. Rusiya'dan fərqlidir. 1917-ci il inqilabından sonra onlar zorla ilhaq edilərək bu bataqlığa düşüblər. Oradan xilas olduqda isə müstəqil içki əlaya, müstəqil Dağıstan, Tatarıstan və bir çox başqa müstəqil ölkələr yaranacaq. Ибаха та богата иных краев республика. Son vaxtlar müharibənin Rusiya ərazisinə keçməsinə toxunan Oliksey Danilov qonşu ölkəyə zərbələrin daha da sərt davam edəcəyini bildirib. Что касается поражения объектов военного назначения, которые на Руси ареасеində yerləşən hərbi obyektlərin dağıdılmasına gəldincə, onlar bizim üçün real hədəfdir. Onları mütləq məhv edəcək. Biz ən çox dənizdə, cəphənin Qara dəniz nahiyəsində uğur qazanırıq. Bu il qüvvələrimizin mühüm hədəfi işğalçılar üçün çox vacib vəzifəni yerinə yetirən A-50 təyyarəsinin məhv ediliblər. Onların yalnız bir neçə belə təyyarəsi var. Biz mülki əhali ilə müharibə aparmırıq. Bunlar yalnız hərbi obyektlər olacaq. Alışəras nəqləşəyik, biz mən vəöyuyuruq sivil nüfuz ilə, cəbudul tikilərlər. Qeyd eləyək ki, son vaxtlar Kharkivdə daxil olmaqla Ukraynanın cənub və şərqində havaların sərt şaxtalı keçməsinə baxmayaraq döyüşlər şiddətlənib.